Azərbaycan dövləti ekstremistlərə və terrorçulara, müxtəlif təxribatçı qüvvələrə, onların havadarlarına öz gücünü və qətiyyətini nümayiş etdirdi. Baş Prokurorluq Daxili İşlər və Milli Təhlükəsizlik Nazirliklərinin Nardaranda keçirdiyi birgə xüsusi əməliyyat nəticəsində nəhayət ki, bu cinayətkar adada Azərbaycan Respublikasının konstitusiya normaları bərpa olundu. Əməliyyatın məqsədi uzun illərdir Nardaranı yuva salmış terrorçular və radikal ekstremistlərdən təmizləmək, dövlət orqanlarının fəaliyyətini bərpa etmək, qəsəbədə mövcud olan mənfi ab-havanı aradan qaldırmaq, əminamanlığı və normal həyat ritmini bərpa etməkdir. Çox təəssüf ki, Nardaranda yerləşən terrorçular əməliyyat zamanı qadınları və uşaqları önə verdilər. Amma hüquq mühafizə orqanları öz vətəndaşları ilə qanun və mentalitetimizin qaydalarını nəzərə alaraq hərəkət etdilər. Hazırda qəsəbədə tədbirlərin həyata keçirməsinə başlanıb. Küçə və meydanlar radikal dini simvolikalardan, ekstremist və terrorçuların qurduğu barikadalardan təmizlənir. Məlum olduğu kimi, bu vaxta qədər Nardaran ərazisində qara bayraqlar, o cümlədən Azərbaycanın müstəqilliyi, azadlığı, demokratik cəmiyyətinin əleyhinə olan digər simvolikalar hökm sürürdü. Hətta Nardarandakı bir çox mərkəzi küçələr belə dini adlara dəyişdirilmişdi. Amma artıq bunlar dünyəvi adlarla əvəzlənib. İndi Nardaranda sivil və müasir cəmiyyət qayda qanunlarına uyğun ab-hava bərpa edilib. Bakı şəhərinin Nardaran qəsəbəsində baş vermiş məlum hadisələrlə bağlı müvafiq tədbirlərin görülməsi məqsədi ilə Azərbaycan Respublikasının Daxili İşlər Nazirinin müvafiq əmrinə əsasən xüsusi əməliyyatın keçirilməsi tədbirlər planı hazırlanmış və o tədbirlər planının icrasının təmini məqsədi ilə Daxili İşlər Nazirliyinin polis orqanlarının və daxili qoşunların şəxsi heyəti xüsusi əməliyyat tədbirlərinin keçirilməsinə başlamışdır. Bildirmək istəyirəm ki, xüsusi əməliyyat tədbirləri bugün səhər tezdən başlamış və gün ərzində uğurla davam etdirilmişdir. Xüsusi əməliyyat tədbirləri müvafiq göstərişin icrası tam təmin olunana qədər davam etdiriləcəkdir. Nardaran qəsəbəsində ictimai əsasının, ictimai təhlükəsinin təmin olunması istiqamətində bütün tədbirlərin icrası təmin olunacaqdır. Bütün hallarda əməliyyata cəlb olunan şəxsi heyət qəflətən qarşıya çıxa biləcək tapşıranın icrasına hazırdır. Qəsəbənin ərazisinə giriş-çıxış, buraxılış rejimi ciddi vətəndaşlarımız tərəfindən də rəyat olunur və o cümlədən qəsəbə ərazisində müvafiq qurumların cəlb olunması ilə o cümlədən daxili qoşunların şəxsiyyəti və polis orqanı əməkdaşları bilgə xüsusi əməliyyatların keçirilməsi davam etdirir. Cinayətkar qrupların nümayəndələri hüquq mühafizə orqanları tərəfindən həbs olunub. Hadisələrdə iştirak edən digər cinayətkar ünsürlər də hüquq mühafizə orqanları tərəfindən məsuliyyətə cəlb edilərək Azərbaycan Respublikasının qanunları qarşısında cavab verəcəklər. Əməliyyat zamanı insanları itaatsizliyə və müqavimət göstərməyə çağıran terrorçu və ekstremist dəstənin üzvləri gizlənib, hazırda onların müəyyənləşdirilməsi və saxlanması istiqamətində tədbirlər davam etdirilir. Əməliyyat həyata keçirilən zaman ictimai qaydaları pozan müqavimət və itaatsizlik nümayiş etdirən şəxslər haqqında qanun çərçivəsində tədbirlər görüləcək. Bundan sonraki dövrdə Nardaranda hakimiyyət orqanlarının funksiyasının mənimsənilməsi, təxribat törətmək, təhdid və təzyiq vasitəsilə insanları radikallığa və itaatsizliyə məcbur etmək cəhdlərinin qarşısı ən sərt şəkildə alınacaq. Nardaranda qanunların işləməsi təmin ediləcək. Qəsəbədə ümumi həyat ritmi bərpa olunacaq. Azərbaycan dövləti bir daha belə halların baş verməməsi üçün zəruri tədbirləri sona kimi davam etdirməkdə tam qətiyyətlidir.